Əziz tamaşaçılar, indi isə efirimizdə musiqili qonağımızın zamanıdır. Bugün Mehman Vəliyev, gənc və istedadlı müğənni bizim efirimizdə iştirak edir və ilk ifa edəcəyi mahnı Daha Nə İstəyirəm adlanır. Qaç deyərsən qaçaram, uç deyərsən uçaram. Köç desən bu dünyanın, o başına köçərəm. Ay gözümün qarası, ay qəlbimin parası, ay dərdimin çarası, daha nə istəyirsən. Ay gözümün qarası, ay qəlbimin parası, ay dərdimin çarası, daha nə istəyirsən, daha nə istəyirsən, daha nə istəyirsən, daha nə istəyirsən, daha nə istəyirsən. Yan deyərsən yanaram, don deyərsən donaram. Qon deyərsən şeyh olub, kibrinə qonaram. Ay gözümün qarası, ay qəlbimin parası, ay dərdimin çarası, daha nə istəyirsən. Gözümün qarası, ay qəlbimin parası, ay dərdimin çarası, daha nə istəyirsən, daha nə istəyirsən, daha nə istəyirsən, daha nə istəyirsən, daha nə istəyirsən. Ay qəlbimin parası, ay dərdimin çarası, daha nə istəyirsən. Ay gözümün qarası, ay qəlbimin parası, ay dərdimin çarası, daha nə istəyirsən. Daha nə istəyirsən, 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 daha nə istəyirsən. Mehman Vəliyev, hörmətli tamaşaçılar, Mehman xoş gəlmisiniz, salamlayırıq sizi. Salam, hər vaxtınız xeyir olsun. Aynur xanım, sizi salamlayıram. İctimaiyə qaldım, tüm dəyərli tamaşaçılar, hər gün salamlayıram. Təşəkkür edirik. Birazdan Mehmanın ifasında növbəti mahnıları dinləyə biləcəksiniz, əziz tamaşaçılar. Hələlik buradasan, Mehman. Biz isə reklam fasiləsi.